Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Şamaxıda İkinci Çobanlı kəndində 24 sotun içində bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlar ev qismət eləsin. Buyurun, baxın, sona qədər izləyik ev haqqında bütün məlumatları sizə verim. Nəzərdə çatdıram, hörmətli izləyicilər, ev çox gözəl, hündür, dağlı ərazidə yerləşir. İkinci Çobanlı kəndində nəmişlik olmayan ərazidə, rütubat olmayan ərazidir. İstirahət üçün əlverişli bir ərazidir. Hörmətli izləyicilər, bu evin həyətin içində 2 dənə evdir, evlər düzdür. Baxımsızlıqdan köhnəlib deyə təmirsizdir. Amma demək olar torpağın qiymətindən də ucuz verir yəni buranı. Bura bu birinci ev budur. Bir də əlavə ikinci evdir. Amma bu evi demək olar indi ətrafını çəkəcəm. Birinci həyətyanı sahəsindən tanış olağın. Ərazini sizə göstərim. Çox gözəl bir ərazidə yerləşir. Demək olar kəndin içinə qədər yolu asfaltdır. Bura baxımsızlıqda görə biraz həyətdə abadlıq işləri görülməlidir. Ətraflı buraları bir dənə çəkilir. Baxın, bax bura 24 sotun içində burada bir istədiyiniz bir şəraiti yarada bilərsiniz. Havası da gördüyünüz kimi, yayda da bax belə kürək, sərin, havalı olur. Bax buradan əlavə çəkilən yerdən əlavə o tərəfdə də yeri var. 24 sotun içindədir, hörmətli izləyicilər. Bax buralar hamısı dağ zonasıdır. Gördüyünüz kimi havası təmiz, gözəl yerdə yerləşir. Çox gözəl havası da var. Ailə üçün əlverişli bir yerdir. Burada bir gözəl ev tikdirib, tikdirməyə də olar. Yəbbini təmir eləyib, ailələr üçün, istirahət üçün əlverişlidir. Qiyməti də münasibdir. Qiymətini də videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Gördüyünüz kimi, bax belə, ərazi hamısı yüksəkliyi dağ zonasıdır. Bax, buradan da yenə çəkirəm, ətraflı. Bakıdan bura 1 saat 10 dəqiqə gəlmiş hörmətli izləyicilər. Yəni elə də uzaq deyil. Havası da təmizdir. Evlər amma təmirə ehtiyac var. Həyətində də abadlaşdırma, yəni təmizləmə işləri lazımdır. Bunu nəzərdə çatdırım hörmətli izləyicilər. Qiyməti də münasibdir. Keçən indi evin içi ilə tanış olağım. Birinci, buradan da evlə, həyətlə tanış olduq. Keçən indi birinci evlə tanış olağım. 2 dənə də burada darbazası var. Hər evə bir darbaza qoyulub, amma 2 ev ikisi də birdən satılır, hörmətli izləyicilər. Demək, buradan girdik evin içinə. Gördüyünüz kimi, evə xəz lazımdır, hörmətli izləyicilər. Buradan birbaşa zalı daxil olurduq, böyük bir zalı var. Kəndin özünə, hörmətli izləyicilər, qazlı, işıqlı, sudu hamısı çəkilib. Bura mətbəx hissəsi idi. Bura bir yataq otağıdır. Gördüyünüz kimi geniş yataq otaqlardır. Bir yataq otağı da burada. Ev baxımsızlıqdır deyə. Evə xəz lazımdır. Ev söküb yerinin içində tikmək mümkündür. Burada da yenə bir yataq otağıdır. Buradan da hörmətli izləyicilər, təəssüf ki, bura yəqin ki, bağlıdır. Gördüyünüz kimi evin yəni həcmi böyükdür, yəni kvadratları böyükdür. Bu evlə tanış olduq. Keçən indi o bu evlə tanış olağın. Yenə qeyd edirəm. Kəndin özünün qazı, suyu, işığı hamısı çəkilib qaydasındadır. Burada ehtiyacında 50 tonluq su hovuzu var. Gördüyünüz kimi bunun 6 su hovuzudur. Ehtiyacın ev sahibi vaxtilə bunu düzəldib, su hovuzun şərait yaradıb. Bax, gördüyünüz kimi bütün şəraitlər qurulub burada, amma evin özlərinə təmir lazımdır. Yenə qeyd edirəm, bu evə də təmirə ehtiyac var. Bir həyətdə 2 evdir. Gördüyünüz kimi burada bir otaq. Ev baxımsızdır deyə, yəsi sahibi də xarici ölkədədir.
Burada da yine bir otaqdır. Burada sanuzel hissəsidir gördüğünüz kimi. Hörmətli izləyicilər. Yenə qeyd edirəm. Şamaxının ikinci çobanlı kəndi havası təmiz olan, rütubəti olmayan yerdir. Qışı da əlverişlidir, yayı da əlverişlidir. Yayda da tam rahat istirahat eləmək üçün gözəl bir yerdir. Dağlı yerdir, hündür yerdir. 24 sotun içindədir. Amma dəqiq ölçüləri burada deyə bilmirik, qarma qarışıqdır. Amma yəni buranın öz ölçüsü var, hörmətli izləyicilər. Sənədin kupsasında ev sahibi özü alıb verəcək. Yəni demək olar kupsaya hazır sənədlərdir. Heç problemi yoxdur. Hörmətli izləyicilər, bu evin start qiyməti 55 min manatdır. Real alıcı olsa aşağı olmağını olacaq, endirim olmağını olacaq. Yenə qeyd edirəm, həqiqətən ailələrin istirahat eləmək üçün ən əlverişli, gözəl bir yerdir. Ərazisi gözəldir. Demək olar kəndin içinə qədər asfaltdır. 200-250 metrdə qurumta boydur evin yanına kimi. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin, kimi asa Allah xeyrin versin. Amin.